Bunu bir sənin səmin adını vuram əsfə. Bax, bax! Bunu vur, bəra, canına, aa! Öyle bunu tutar, ebi! Ayam, mən sizə hələ dinmirəm. Necə yanı? Vur təpəsinə! Ədən necə yanı? Aa! Allah! Qoy bunu mən doğrayım. Qoy bunu mən doğrayım. Tək bir tək, tək bir tək. Təlis var yanında, təlisə bu. Cəbər ədəm! Hadi va! Salam əziz dostlar. Salam əleykum ağa. Xoş gəlibsiz. Dostlar bilmirsiniz, bilmirsiniz nə olub. Qadaf var, rəcnaroş, qadaf var gəlib dostlar. Əlan çatıb bağ elə. Elə əlan demişəm düşüb hamama düşdüb gəli. Dünən gəlib dərvalı, dünən axşam gəldi. Download elə nəsə belə. Çox məramlı oğul. Qadafları keçən sevgisini biz özümüz qutarmışıq, YouTube-a qoymamışıq. Dərəcəyə çox. Dastan zadın bilirik. Əgər dastan bilməyibsiz, gedin baxın bizə. Feliya idi, nə idi? Onun xakislərini gəl aparırlar dağın üstünə orada. Dökürlər. Odur macərası var. Əgər baxmayıbsınız. Xoşuz gəlsə himayət eləyin, parti bədisində oynayacaq. 94 nömrəyi Metacritic-idir. Foqladı. Keçin gedək. Qule Sonit dənə. Qule Sonit. Game bazı. Qule Game Hay... Yox. Game Hay Qule... Sony'nin game'lerini qulu. Subscribe, like, comment, hadi. Mən yazılmasın. Keçin gedəyim qadaf var rəcin oşa görəyin. Nə cürdür? Yaxşı, bizə deyir ki, istəyirsən nədir ola bazin, zəif ola, məmul ola, çətin ola, bu qırmızı da, bunu kim oynayır? Onu mən, məsələn, halım xoş olanda. Haa, elə sən onu yaxşı oynarsan, he? Biz elə normalı vırırıq. Sən zəif oyna ya normalı? Yaxşı. Vay, dada, vay. Fərrahiyə baxı. Dada, Kritos gəldi. O qədər xoşum gəlir bu Kritosdan. Calibdir, grafik hay bağlamın açıq, 6, 8, 9. Deyiblər üzdə adamlar grafiki çahardı, bunu oynaya bilmirlər. Heavy chose. Oy dədə, bunun bu ahəngi, bunun xanımı yada düşüb, deyə genə. Bu oyun genə gəldi, əsxər, bu oyun gəldi. Keçən seriki qismətində bunun xanımı foto elədi. Apardıq elə mən özümdə var idi. Elə o əlində ya xakistəri. Hə, kömək elədim. Xakistərinin yarısını apardıq dedi, yarısını saxlayıb. Sən olmasaydın bu nəcür o xakistəri atacaq? Yolu mən görsətdim də nə? Bələddən apardım. Vay, oyuna bax! Bəh, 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 bəh. Kirafkin də ultraya qoymuşam dostlar. Biraz da keyfiyyəti yuxarılaşıb, nisbət o birisinə. Ultraya qoymuşam keyfiyyəti. Yox, o biri geymə nisbət keyfiyyət qoymuşu yaxşı. Hadi, nəbədə pişrəft eləyib, o qədimi tərik. 2018-dədir, bu 2022-dədir. 2024. Bəh, bəh. Ağa, tir cürrər. 2024 oyunu başlıyor. Mənin oğlu haradadır? Adı nə idi? Atros. Atros. Atros! Ortalıqda atdı, Atros məkinəsi namıdadır. O kimdir? Elə at, at zatdır. Oğlu da, Allah, yekəlib. Maşallah, maşallah. Oğul yox, he. Qoy burun biri. Gül. Çıqqılı uşaq idi, yadında olsa. Hə. Allah, səlamət eləsin. Deyir oğul, sənə tir cürramışam, qoy kəmanı va. Sağ ol, ata, sağ ol. Next. Bir nə indi? Nərəyə? Evə. Bunu qəşəng tərcümə elə səxər. Qəşəngə qoy müxatəbələr deyilsin. Deyir, nənən yuxuma girmişdi bala. Qaplarında bastırdı. Yox, dərədə dastan etirən sıçma ki. Qoy bilsinlər. Bə, nə mənə, nə deyir? Qadaflarını dastan təhrif eləyəcəm. Deyir, gediyəm evə. Gediyəm evə deyir. Bə, nənəsi girib yuxusunadır, nə? Yaxçı. Həyətdə bastırmadılar arvadı. Yaxşı, gedir onun Fatihə verə. Deyir, evə gedək, evə. Deyir, çoxdandır görməmişəm, gedək Fatihə verin, bala mən ona. Çox ağır dərddir. O bohətə baxır, dədür. Kritos yox, o bohət. Hə, bunu pişirindir, nə zalim o, hara parıysız. Manyak şarı, qışda kebab. Baltası ilə iki dənə vuracaq. Qar da nə yağır. At gətiriblər, ata minəcəklər. Ət canavar deyə. Sən Allah. Valla. Ət canavar deyədi üzdə. At boydadı bəli. Qurdun yekəliyinə var. Ay, bu Viking zadı olub, ey. Qara şey atıb belə. Sən Ragnarok elə Vikingdir, nə? Lar Vikingdir salətə. Yox, ey. Bunlar xodadır. Qaddılar, nədilər? Ragnarok. Xoday cəng. Qəhrəmanı Vikingadır. Xoday cəng ad deyiblər ki, mənəm çox herifəydi cəngdə. Yaxçı uşaq deyə danışırdı. O sirrləri danışırdım, deyirdi elə.
Çünki mən qəşəng Şəmşir zənn eləyirəm, mənim adımı qoydular. Şəmşir. Çünki Şəmşiri var. Deyir, hazır mısın oğul? Hazırım ata, hazırım. O cadugərin də oğlunu öldürdü də keçən seçim. Ha. Ya. Bax, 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 bax. Ay, onları kontrol eləyirəm. Ha, deyir, on bir ona bu. Ay, azıb bazı deyik. Keyfiyyətə bax, bu azıb. Dədə, yonaro. Əjdahadır, bu bazı deyik. Maybe he'll be ready to eat when we get home. He is quite sick, Treyas. Deyir, çox mərizdi, canavar. He was a little better yesterday. Deyir, bu canavarları hardan gətiribsən? Deyir, bala, elə mən bunu bazardan aldım, çıravan. Deyir, at alıydım, nənə yerimdə? Ə, səhsən anlamını düz tərcüm elə. Oxu günan o zirinə, türküdür, türküdür. O nədir, deyir, çığırır. Is it her? Da, davay, Allah. Da, davay, düşmənləri bularım bir dənə var idi, odur. Allah. Oh, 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 düşmən gəldi, bu is sənin maçın görsün. Ne sen kimdi? Oğlun öldürdü o dayı. Allah ha, ay sağ ol. Bunun oğlun öldürdü ki. Oy, əbəl. Yanaram, bu gəlib intiqam ala. Köpəyin qızı, bizdən əl çək. Baxın. Bunun keçən sər oğlun öldürmüşü. Qaç, qaç, qaç. Hey, cad uzad eləyir, o. Ha. Cab, canavar azdır. 2 dənə gərək 4-ün alıymışsan. Oh, quşdan gələyə bir nə var? İyivir. Hədə iyivir, hədə iyivir. Ha, Kritos öldürdü bu. Qaçın, qaçın, qaçın. O ser dedi, nə dedi, intiqam alacam. Harada görsəm sizi. Bax, hələ. Allah, ha. Köpən güzəl səh bizdən. Kodun alıb zərrə. Oğlun zülümlə öldürdük, qaldı özü. Kiyonu... Baxı, baxı, bir hayal var. Ha, öldürdü hemizi. Ha, bu oğlan niyə vurmur? Kaman, F-i vur, tir vursun. Ürəyə gəlmir, eh? Qaçın, qaçın, mənim canavarlarım, qaçın. Canımıza bax, eh? 2 dənə canavardan şab. Hə, canımıza bax, eh? Ay, nə istəyirsən? Oh, Allah! Dədə, yanarım. Adə Kritos öldürdü. Allah sən ələ. Oğul öldürür, deyə mənə? Əlindən nicat yox. Vır, vır, vır. Vır, nə dəyə? Vır, dənə köpək oğlu. Bax, bax. Vay, təbdül olur, eh? Tez, tez. Qaç, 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 qaç. Bunun da ürəyə gəlmir, onu öldürə. Ümumiyyət, xoşu gəlir ondan, yenə zurdu ki. Deyir Kritos. Adavay, xərçmə icdaha. Ayə, bax, Allah ona, biraz məndik dəyəm fikirləşdən, o səni öldürür. O xərçmə icdahanı fəal elədiyi odur. Bir belə şəmşir keçib, acı yarına, hiss ad olmayıb. Başardıq, deyir, gəlir indi. Nənəsini oxşayıb, bir qeyrətdir. Dədəsini öldürürdülər, gör bir dənə oxvurdu. Valla, köpək ol, yediyin çörək haramın olsun. Dədəsini öldürəydi arvat, bir dənə Allaha görə kamanla vurmadı. Christopher, cad. Deyir, dədəm, ondan nə cür qurtaraq biz? Deyir, ümid var, bu işin peşin boşlayayı. Asla buraxmayacaq, deyir. Buraxar. Allah, I guess killing Baldur really did bring on Fimbulwinter. Never stopped snowing after that day. Think it's ever gonna get better? Deyir, yolu tir deyə bilmədim, hardan getdik. Deyir, bir gün gələcək. Deyir, gəl güclü olaq. Evə çatdılar. Hə, canavar azdı. Şah, canavarı görək 4 eləyirdi. 2 dənə nə var? Ölürlər, indi olar. Ceyran da düşdü yoldə, hə. Elə biz həməşə bazından əvvəl nə şikar eləyək, ya bir divdən çıxar, ya bir şey çıxar, onu əlimizdən alar. O seyirdə o cür oldu. Yadımda olsun.
Evin adresini deyir, örgəşdi, gələcək. Adres. Valla. Snapdi. Ben ama... Bələd də nişanla tapıb gələydən, hə? Yazır Kritos, görsədik cəngəlin arasında. Ha, can şey, şikarları qalır, hə? Qalır. Elə onu da indi bunlar gəlir, canavarlar. Ha, bunlara elə verirlər onu. Sən oldu. Valla. Sağ ol. Ha, ben buna şahabı belə xıb şəmşir giridir əynə. Bu da xoday cəngdir, buna bir şey olmur ki. Coz və xodayandı, məsələn. Elə mən də xuday zəngəmi askırmaqda. Qorxdu mu? Şahablı sən nə iş gör? Ay, əcib yoxdur. Gəl zirən əsləhədən zatdan gör. Təqviyyət eləməyə bir yer var. Biz özümüz deyilə qar rəngi ki. I don't hear him. He always says hello. Atreus. Fenrir. You okay, boy? Evləridir ya. Ha, yad iş bir xeyir. Burada da mı var Allah? Onun canavar saxlayırlar. Qocalıb, hə. Canavar var idi o sir. O sir kömək eləyirdi, okay. Nə canavar yollayırdı, ha? Bu gedən var idi. Ay, sağ ol, hə. Deyir, acıbsan. Deyir, acımamışam, harada idin? Darıxmışdım. Yemir əti. Canavar deyir, ha. Əti pöldü. Deyir, afərin sənə. Bir dənə arvat var, onu görür tutub yiyənməzsən. Ah, dağzından söylər. Hey. Deyir, vakit gəliyor. O qız gəliyor. Mətanətli olmalısın. Nədən? Yeməkdən kəsilmədi, yaşamaq istəyir. Deyir, ölür. Allah, hə, deyir, bunu öldürək gəlginə. Can verək, bunu rəha eləyək. Niyə görəsən? Əziyyət olmasından, hə? Ağaşa, buna görə deyir, elə doğruyaq, bırax orada ambarızda. O birisi canavarları, mərizdir, onlar da mərizdirlər. Onu da otlayaq, deyir. Onu da belə gəlb parıb dağın deyir, başında. Deyir, sən güclüsün, mən bilirəm, bəli, deyir, dədəm qoymur, səni deyir, otlayaq. Tamam, razı sən deyir, otlamağa, deyir, hey. Sən nə olur? Bırak kəndin. Deyir, məni boşdayı. Qucağında öldü. Buranın da canavarları maşallah, çox yekədi. Atdan peyvət vırıblar elə bil. Valla. Sofya deyər da. Sofnayı. Sofina? Sofina, hə. Sofna. Neyni, canavardır, hə, dayı? Canavarın dərdi mən öldürəsəcək, mən bilirəm. Tata o, ya. Əlindən nəmnə verdi, enerji verdi, onu öldürdü. Baxın. Saqqal əcib bir şey. Come. We train. What? Deyir, təmrin elə. No. Deyir, gecədir. It's the middle of the night. Night does not stop our enemies. Deyir, düşman baxmır geciyə zada, düşman əməşə gəlir. Niyə? What for? Niyə bir belə təmrin? Tək bildiyimiz bu. Böylə olmaz. Axı, nə təmrin eləyibsən, səni yox olasan. Bayaqlar arvad öldürəydi, kömək eləmədi. Deyir, həməşə gizlənir. Deyir, sən nəni oxşayıbsan, qorxaqsan. Nənəm dozuruydu. Hazırlıq. Elə o köpəyindir, deyir, qorxaq. Hazır olaq. Düşmana. The prophecies say Fimbulwinter leads to Ragnarok.
War is coming. Whatever Loki's supposed to be doing, he's supposed to be doing it now. Deyir, mən nənəmə oxşamamışam. My story doesn't end hiding in these woods. I should be out there. Darvat gələrsə nə deyərəm? Who I am, who Loki is. I will not allow you to pick a fight with God. I don't want to fight anyone. Deyir, xudalara qarışmağa icazə vermərəm. Ata qoduq dədə ilə o cür danışma. Maybe that's what mother wants. What mother wanted. Deyir, adam dədəsinin sözünə baxmasa çörək tapmaz yeməyə. Ragnaros deyir ona. Müxalif dənə o gedə. Nənəsinə oxşayır dənə, maması da üzrə idi. Gör sənə nə canavar dədəsindən çox istəyir. Bax. Deyir canavara bax. Deyir bunu bastırmadan qabaq biraz deyirəm tək qalam. Çıx get ki. O sümüklə mənə yekə bir sümük daldı. O da canavardan düşdü. Beynava. Ağzına salırmış onu. Dişin qurtdalıymış onu. Yaxca yeri yerinə salmırmış onu. Beynava, sənin də zəhmətlərin hədərdi. Oğlun karı yoxdur. Valla, oğul befəri oldu, elə bu cür olurdu, nə? Evə bax, evə, pişrəft edir, ev, ev. Allahım. Adı nə idi, yəminin? Mimir, hə, mimir idi. Fəhət başdır. Bədəni düşüb qalıb o biri bazidə, başı qalıb. Kitab oxuydu. Haa, roman oxuydu. The wolf is gone. Ah, no. Deyir, canavar öldü. How's the lad taking it? Deyir, oğlun nə zürdü? Bu da bilirsən nə şəmşirdə. Zənzir var idi. Just to bury him. Damn it. Şəmi o cür söndürə bilərsiniz. Əlim bastı üstünə. İyi gecələr. İstəyir yata. Deyir, nə bu arvat? Gələcək. Gəlir, ha. Narahat olmaya Allah büyür. Vay dədə, vay hə. Allah, ha. Arvadın yuxuda gördü. Qayıtdı doğranı cəvanı. Fiyanı yanı biz görəcəyik axır. Hə. Kratos. Görsən. Feyə, fey, fey. Film də aday. Bazı qədə keyfiyyətdir. Yer gəlirsən bura. Allahımın qiyafəsini gördü caxır. Göyçə xanımı var, inşallah səlamət eləsin. Oğlu da bunu oxşayıbdı. Faye. Are you ready? Faye. You walk as though Emir himself sits atop your shoulders. This is your hunt. Deyir ki, edək orada bir tut ağacı var, tut dərək. Cəngəldə. Qəşəng bir dənə kənd imiş. Buralar. Fəqət bunlar qalıb tək evlərlə. Həmlə ki eləyiblər, kullan xaraba qalıbdı onların kəndi. Qəşəng abadanlıq imiş va. We hunt a predator. A wolf. Yes. Predators kill. It is the natural order. Deyir, dədən bilər öldürər ha köpəyin qızı. Allah. Deyir, həmlə eləyiblər, kullan gəvəzləri öldürüblər kətdi. It's okay, little one. We want to help. Kömək eləyəcək, deyir. No, no, don't! Come on. Allah, ha. Bilirsən, nə canavar nədir? O ölən canavardı, ha. He found his way inside. As I said he would. We should have acted. It was not our concern. Deyir, əli vurmaq, bimarisi olar düşər özü və.
Biri de lordu ölmüştü. Mosri bimaridi. Veba tutuptu ceyranlar. If we have the power to limit the harm it could cause, we should act. Qəşəh maşallah. Ba kəmalat xanım imiş. And do nothing. You are not hiding. Bərəkan. Şəri ver elə xanımı da özü kimi qəbi imiş ha. Gonna make me pick that one up? Diğer bunu da kaldır. Good boy. Aferin, aferin, aferin. Adam təhdi təsir qərar verir bazı vaqəm. Həm dastanı yaxşıdır, həm keyfiyyəti yaxşıdır. Fey qeyb oldu. Fey! Fey, hara getdin? Vay, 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 canavar. Allah, hə. Vakit daralıyor. Yapacaq çox iş var. Radar. Bilirsən, o yuxuda gəldi bunu oyatdı. İlham oldu ki, ducunan ehtimalən oğlu o arvad gələ öldürə o cadugər. I saw. Ona görə nənədir, o dünyada da olsa nənədir yenə. Deyir, Atros gedib hələ qayıtmayıb. Gördün? Uzaqda olmaz. Ha. Keyfiyyəti bazıya baxır. Baldur's chasm is too unstable, brother. Ah, buradan gidelim. Why wouldn't try it? This has not been opened. No prints this way either. Kapı açılmamış. Let's see. Tracks heading down to the frozen river. That's most likely where he did the burying. Qadavay, canavarlar da yox. Fire's dwindling now. Where else could he have gone from here? Canavarlar çağır mindir zadayı. Hayri. Kuzu sındırır. You seem troubled in your sleep. Even for you. Nightmares? I dream of the past. Almost every night. Ah. The bad old days. In Greece? No. It feels like Faye is trying to tell me something. You don't need to say you're talking to ghosts again, brother. No. But it is something more than memory. Ağa, Atros hara getdi? Use your words, brother. The tracks stop here. Boy, da da boy. And we're not alone. Allah. Götür, götür onu. Kutu nə deyil o? Bəh, bəh, bəh. Maşallah, vır, vır. Vır təpəsini ona be. Gəlin bəri. Vur, vur, vur təpəsinə. Bunu bilirsən, sən nə cür vuram əsxər? Bax, ha! Bunu vur, vur, əkkanla. Pölə bunu pölə bir. Onu dəhrənə pölə bir. Başara bilərsiniz. Tək be tək, tək be tək. Tək be tək. Ha! Hətta bu oyunu mən... Oynayanda sən özümdən belə çıxıram, bax. Mən neçə nəfər bir nəfərə, vır! Təpəzinə. Maşallah. Özümdən mən belə... Maşallah şəhab. Çıxıram, ne belə? Bu nə doğra, bax. Ədəb. Ayəm, mən sizə hələ dinmirəm. Necə yanır? Vır təpəsinə. Ədəb, necə yanır? Allah. Bunu mən doğrayım.
hamını mən doğrayım, tək bir tək, tək bir tək. Təlis var yanında, təlisə var. Təlis olmasa elə hava soyuqdur, çəkib aparacaq. Ha. Gəbər, gəbər, səni elə qoy məmuru doğrayım, ebi. Öldü ha məsəddə. Elə bir treli hicdə çərx üstündən keçir. Dada bəy, bunlar yanı rəhmilər oğlanar. Hey boy, mezdi mən bilər. Yəna bax, gəlir doğrayalar da, nə? Yazıqa. Canavar, canavardı, xeyrsdi. Ayıdı, ayıdı. Dişin çıxardı mı? A bear, mauled. By what? A larger bear, wounded. The fight destroyed the tree. We must find Atreus. Aye. Between the savage beasts and marauding raiders. Ziyarın çıxardıb, onun qanının rəddidir. Deyir getkinə bulacağız. Bu an idi ha? Yox, elə iki yolda gəlir bura. Aha! Trails on the other side of that gap, if you can hear the way. Any idea what could have made the lad wander off? We argued. He accuses me of hiding from Odin. Only sensible to keep a low profile after killing three of his kin. A reckoning will come. That is why Atreus must learn to survive on his own. Oh, this is about that prophecy. Just because the giants had you dead on some wall full of otherwise accurate predictions. I do not believe in prophecies. Well, good. Bu nədir? Allah. Allah. Şirin zəhli. Pəsəndazdır, nə pəsəndazı mahiyanı? Yaman gün. Aa, bətər bu azıddır, nə? Qırğın qiyamat. Aramışdən oynayasan, yavaş-yavaş. Haa. Ləzzət verir. Cəngəli cürreplar, ha? And what do you believe about prophecy, Mimir? I'm skeptical Ormanı. By nature. Though we have seen things that defy explanation, so... Speaking as the smartest man alive, Səs gəlir. I've no bloody idea. Aa, şap. Kontrol, bir fikrim kontrol yok. Tutup vuraydıq ha bu cür. Ha. Ondan vuru, ondan vuru. Təpəsini ondan bir dənə bir. Ha, ha, vur təpəsinə, vur təpəsinə. Vur təpəsinə. Tez, tez. Tez, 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 tez. Getmə qabağa. Elə onu da. Ha! Vur maşallah. Vur ədəbləri doğrayı bir. Ədə doğrayı bu iti. Bunlardan ölmürlər belə. Ədə doğrayı bu iti. Öldürə bu iti. Vur, vur, vur. Qoş. İki bölündü. Mən uşaqdan nigəranam. Bunlar öldürəcək onu. Daha dəyandı. Ha, bir, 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 bir. Bir, bir. Ay maşallah. Maşallah. Zaten necə yana yavaş yavaş. Mən baltanı sənin soxaram gözümə ye. Gəl. Zərbə nəhayi Kritos. All right. Where's that tree? Bruce Lee vurar ya Kritos. Bruce Lee, Bruce Lee. Ay yaxşı. Ali Kritos onu öldürər. Bu bədəndən Allah uza. Ooo. Bu köpən kızı. Şafiyanın gələn var ha. Bunlar bir doğrayı. Canı sağ olsun. Neynə? Sənə rəhm eləsəm. Allah mənə qənim olsun. Öl dənə, öl dənə. Öl dənə. Canı var ölmür. Ay, cazugər idi. Bilmirəm vallahi nə edilər. I know what you're thinking. Nə edilərsə adam deyil. Atreus can handle himself. You've taught him well. So he keeps telling me. Nə edilərsə, ay bu nə oldu? Allah. Hədiyə. Bunları kim qoyur bura? Buralı bunları yazıyor dilim niyə bura? Bunlar Bunları yar yazıq adamlar. Boy, bura gələ sonra götürə. Pəsəndə azdır, dağın başına qoyur. Biz xərc deyirik götür. Al. Sağ ol, xoşum gəlir, bax çox ola bunlardan. Hə.
O bir de neredesindir? These are the raiders you rescued the wolves from. No. They have not been here long. Deyir, bunlardan çox gələcək, vəl qoy gəlsin, qıracam olmasın. Oha, oha, burdadırlar. Yuvasını tapmışıq yana. Nədir? Yukarıdan gələn ölüm. Yani bunların pətəsi burdadır. Şab, aramışdan bunu doğrayıb belə-belə eləyəcəm. İstəyirəm muncəmid eləyəm qarın içində. Əvvəl bir yanda uzatlar sındır. Bunlar sındır, görəm nə var. Neyinir, qız satıyorlar. Həddiyədir, şab. İçində bir şey yoxdur. Əcəb, xəsistilər. Hədə, cəbəri görüm! Qarədə vur başını ona mı? Hələ, o bir silah var, o duyuluyorum. Ay Allah! Öldürəyim ona bir, öldürəyim ona bir. Hə, yavaş! Qarqdur. Oha! Bərəkanla! Vur təpəsini! Allah! Vur qayıtsın. Vur qayıtsın, bunu öldürsün. Sağ ol. Şah! Give him what for? Dur, kəzmə. Köpəyin qızı cadugər bunlar yollayıb, ha? Ha. Bu da bir şey olsa götürəb, kara gələr. Ha, ha. Baxı, sən anlayam. Bunlardan bir yazın saxla, üçün canım var, gələcəklər, saxla, yemək. Can dəyiri, bunlar pıldır. Puldur? Ha, pılın səsini içdirmirsən, cık-cık gəlir. Ha, pul olsa mənim puldan xoşum gəlir. Bu canımda. Puldan o qədər xoşum gəlir. Bu ne bileyim? Abi sen baltana mı? Aha! Sen baltana. Sağ ol, bak hoşum geldi. Erekanla. Hamısı cadudur ya. Onu bir tepesini. Onu bir tepesini, o ittin. Bire bire bire. Şişsin karnıma. Bire bire bire. Ay sağ ol. Otur gede. Canımız azaldı. Dəy, dəyirsən. Onlar yaman günlük verirdi sənə. İhtimalən gələ o. Cadu gər. Sağ ol. Cibim doldu. Qoy bir dənə torba tapımıyım. Bərək canına. Çeksin qarnıva bax. Böyle mi ne bu? Dəntək ya, narom mən. Aa, hənə vurasan ha onu. Hənə vur dənə. Bərəkanla! Ay sağ ol. Cəbərədə! Hadi va! Sağ ol. Bətər hal verir, özünü oynayanda görəcəksən. Deyir, kef eləyə bilirsən, kəsik başa deyir. Deyir, deyir, oğlu bunlar... Yaxşı dostlar, əvvəl partdı çox time yuxarı olmasın. Çox gözəl bir yerdə qaldı. Foglada oğlumuz oğru replar, Kritosun oğlun. İnşallah gedirik onu da alı sürə tapaq ki, onu mənimlə ləş tapacaq. Himayət eləyin ki, himayətizdən bunu part-part qoyacaq, qutaracaq rəcinar o ki. Eşqsiz. Gələnci videonun kimi... Hələlik. Hələlik.